Biz hal-hazırda Qubadlı rayonunun Məmər kəndindəyik. Bura kəndin məscididir. 18-ci əsrə aid olan dini abidədir. Wikipediyada da var. Maraqlananlar girib bu məscid haqqında orada məlumat əldə edə bilərlər. Gördüyünüz kimi məscidi tamamilə dağıdıblar. Bu tək burada deyil, bütün ərazidəki dini abidələrimiz, məscidlərimiz, türbələrimiz bu formada dağıdılıb, amma buranı göstərməkdə sizə əsas məqsədimiz və gördüyünüz kimi dini abidədə, Allahın evində, bax bu qaydada bunların donuz yığmalarıdır. Donuzları belə burada saxlayırlar. Gördüyünüz kimi Allahın evində, məsciddə donuz saxlayırlar. Məscidin ətrafında dini kompleks çoxdur. Mən hal-hazırda indi gedirəm harda ki tövlədə, yəni tövlə olaraq istifadə ediblər. Donuzları harda saxlayıblar, həmin yeri də sizə göstərəcəm.